Salam, sabahınız xeyir olsun, əziz tamaşaçılar. Bəli, bugün gördüyünüz kimi mən təkəm. Ona görə birinci sizlə salamlaşdım. Çünki Tural yoxdur, bəlli bir səbəblərə görə, üzürlü bir səbəblərə görə bugün mən tək olacağam, amma Turalsız darıxacağam. İnşallah ki, günümüz gözəl keçəcək, verilişimiz çox maraqlı olacaq. Çünki maraqlı qonaqlarımız var. Biri-birinə maraq. Bir deyil, iki deyil, üç deyil, hətta dörd deyil. Amma üçü birindən, onu deyə bilərəm. Bütün bu qonaqlarımıza keçməzdən öncə, əziz dostlar, mən istəyərdim ki, çox gözəl bir xanımı bura dəvət edim. İllər öncə, mən deyərdim, o xanım müqəni göz qabağımdır mənim böyüyüm. Çünki illər öncə 2006, 2007, 2008-ci illərdə o xanım müqəninin sənəd və fəaliyyəti ilə mən yaxından tanışdım. Çünki bərabər addımlayırdıq. O bizlə, biz onunla bərabər. Söhbət Kəmalə Qaramollayevadan gedir ki, indi bura dəvət edirəm. Sabahın xeyir olsun Kəmalə. Xoş gəlmişsən. Sabahınız xeyir olsun. İfanı birinci alaq. Daha sonra isə tamaşaçılarımızı tanışarıq. Olar, olar. Gəl bura mənim yanma. Gəlim. Burada bizim
üçlüyümüz əyləşəcək. Bozmayaq o üçlüyü. Gəl əyləş. Necəsiz? Yaxşıyı, sən necəsən? Şükür Allaha, tamaşaçılarımızı salamlayıram, musiqiçilərimizi salamlayıram. Xoş gördük, sabahınız xeyir olsun. Hər kəsin sabahı xeyir olsun. Xoş xəbərlərlə açılsın inşallah. Amin inşallah, amin. Ay Kemali, bir oturum əyləşim səndən bir. Əyləş. 5-3 kəlmə danışım. Deməli, mən səni son dəfə bəlkə 2008-də və yaxud 2009-da görmüşəm. Ondan sonra biz səndən rastlaşmamışıq. Ailə gördüm ki, ailə qurdun. Allah saxlasın, evladın çox dünyaya gəldi. Bir ara, yəni o illərdə sən çox belə məhsuldar. Klip dalıcan, ifa dalıcan, yeniliklər. Yəni nə vaxt Kemalə zəng elə, Kemalə indi nə var səndə yeni deyə müraciət eləyirdim. Maşallah, maması da yanındaydı. Hara gedirdi, ana yanındaydı da. Yəni, bugün mamanı görmədim. Öpürəm, salamlarımı göndərəm. Bugün mama yoxdur, niyə? Döymüşəm də, day. Onda balacaydım. Onda balacaydım, qoruyurdu məni. İndi dir yox, hər şey yaxşı. Ağlım başındadır. Əsas, yəni ağlın arada başdan çıxan vaxtları olub bəyə? Uşaq olmuşam, deyirdi ki, qızımı birdən yoldan çıxardarlar. Qoruyurdu da məni. Belə qızı heç kəs yoldan çıxarda bilməz. Əsas o da ki, tərbiyə və təməl düzgün olsun. O da ki, anamız maşallah tərbiyəni gözəl verib. Valideynlər həmişə uşaqlara görə narahat olur axı da. Mənim valideynlərim iki qat olanın xarakteri odur. Hələ günü bugün də deyəndə deyirəm, mənim 30 yaşım var, məndən əl çəkin. Ümumiyyətlə, mən deyim, bizim şov biznesdə bəlli bir müğənnilər var ki, onlar anaları ilə gəzirdilər. Biri hələ inyənə qədər manana caparizi, öbürü bizim maka xalan əllərindən inyənə qədər. Sən maşallah artıq mama ilə gəzmirsən, ana ilə gəzmirsən. Bir dənə də qızımız var idi, səhv edəmirəmsə, belə ax qızı idi, arzu idi adı, yoxsa bir müğənni var idi, ax belə rəqs də eləyirdi. Yadıma gəlmir, adı o da anası ilə gəzirdi, haçan baxırdın anası ilə. Bəs indi bugünkü gündə mən Asif Kərimovla işləyirəm, mənim anam ona etibar eləyib mən. Deyir ki, o elə bir insandı ki, məndən də. Bəli, deyir ki, bax, tapşırmışam qızımı ona. Amma indi dəvət edəcəyimiz qrup, düzdür, onlar da tək gəzmirlər, amma ata ilə, ana ilə gəzmirlər, onlar dost gəzirlər. Üç dost, üç qardaş, üç sirdar, zəfər qrubu, sabahınız xeyir olsun, canlı ifanızla başlayaq, daha sonra isə söhbətimizi eləyərik. Buyurun. Zərimin sinəsi gəh silgahda bəm olun yarpaqların gülləri niyə hərdən nəm olun səndən ayrı düşəndə könlüm dolu bəm olun Güllər dəstələr mə
Çok sağ olun. Buyurun. Yeriniz hazır. Sabahınız xeyir olsun. Çaylarınız hazır. Tamaşaçılarla selamlaşın. Sonra sizinle söhbət edəcəyik. Birinci, bütün Azərbaycan xalqını salamlayırıq. Bütün Xəzər TV-ni, Səhər Mərkəzini izləyən tamaşaçılarımızı salamlayırıq. Zəfər qrupadından və Afaq xanım sizi, Kəmalə xanım sizi salamlayırıq. Təşəkkür edirəm. Afaq deyirəm, nə gözəl olar ki, efirlərimizdə belə mahnılar daha çox səslənsə və inanırsınız ki, oxunduqca elə keçmişə qayıtdım. Necə gözəl bizim mahnılarımız, bəstəkar mahnılarımız, hətta xalq mahnılarımız var idi. Orada siz tersiya elədiniz o ikinci səsləri. O da çox gözəl səsləndi. Nə bilim, inşallah ki, o günlər geri qaydar. İnşallah, inşallah. Nə qrupun gözəl bizim belə cavanlarımız var ki, gözəl mahnılarımızı yaşadırlar, ifa edirlər. Əsas odur ki, musiqi savadı təhsili olan bir müğənnilərsiz ki, bəli, sizdən azdan çoxdan xəbərim var. Daha yaxşı Ramili tanıyıram. İndi sizdən də yaxından tanış olacağım. Bədii rəhbəriniz, bizim çox sevimli xalq artistimiz. Mən o insanı dünyalar qədər çox istəyirəm. Elə səsinə işidəndə Afulinka mənə deyir, xalq artisti İlqar Muradovdur. Yəni, əgər bədii rəhbər kim olduğunu biləndə, yəni, qrup da məncə belə olmalıdır. Salamlayırıq İlqar müəllimi. Gözəl musiqiçilərdən, gözəl sənətkarlardan təhsil almış tələbələr heç bir zaman öz sənətdə, musiqidə, yəni öz yolunu, cığırını azmırlar. Həqiqətən də keçmişi savadı olan. Səndə elə bir biraz şey var, giley var musiqiyə, elə bir ki, biraz... O tək məndə deyil, o tək məndə deyil, Afaq. O mənə elə gəl ki, bütün savadı, keçmişi, dünya görüşü, yəni də, çünki dünən də mən efiri izlədim. Hətta elə bir insan dedi ki, bu sözü, mən dedim ki, yəni, əgər xalq artistimiz bu sözü deyirsə, onda biz, yəni, şükürük. Gör, indi onlar nələr çəkir. Görürsən ki. Bəli. Kəmalə, indi sənə davam eləyəcək. Bir dənə Zəfər qrupu ilə bir az danışım. Başlayaq addan. Adımız, bilirsiniz də, Azərbaycanımızın qüdrətli ordusu tərəfindən 44 günlük Azərbaycanımız zəfər çaldı və biz də Ramil, birinci əslində Ramil ilə biz görüşdük. Biz həm neçə illərdə profesional səhnədə varıq, Ramil də, mən də neçə illərdə həm efirlərdə, müəyyən tədbirlərdə, müəyyən müğənnilərlə çalışmışıq. Görüşdük, sonra Ramil təklif elədi ki, İlqarla əslində mənim tanışdığım yox idi. Belə tanışdığımız var idi, sadəcə olaraq Ramil daha çox yaxından tanıyırdı onu. Hansı Ramildir? Ramil. İki Ramil və İlqar. İlqar əyləş aralarında. Niyə ayrı düşmüsən sən? Paxıllıqlarındandır. Əslində, mən də tək deyirəm, Afaq xanım. Müəllim Muradov da bizləndir. İki İlqar, iki Ramil. İlqar, iki Ramil. Ay Allah. Gərək biz olan arasında deyənək bir arzı tutaq. İndi Afaq xanım, deməli, İlqarı Ramil tanış elədi. Bizlə görüşdük, ümumi söhbət elədik. Və çalışdıq ki, əslində bu işə başlamamışdan əvvəl, yəni bizim müəyyən qruplar var idi ki, Ramilə də, mənə də ayrı alıqda təkliflər var idi. Sadəcə olaraq, yəni mən öz adıma deyirəm, qəbul eləmirdim. Amma Ramilin həm sənət potensialına, İlqarın sənət potensialına arxayın olub, bugünkü gündə qərar verdi ki, dostlarımızla birlikdə bir qrup şəkilində bir çıxış edək. Düşünürəm ki, maraqlı alınıb, həm də bizim siz də qeyd etdiniz, çox dəyərli sənətkarımız İlqar Muradov da hər zaman bizə dəstəkdir. Elə bizim adımızın seçilməsində də İlqar müəllim özü seçib, Zəfər qrupu. Bəli, həm də ki, çox gözəl bir adda, yəni bilirsiniz. Necə musiqidə gözəl incəliyi ilə musiqiyə yanaşır İlqar müəllim, adda da elə incəliyi ilə yanaşır bir ada. Yəni, Zəfər adı üstünüzdədir. Haqqınız yoxdur, nəsə o ada bir xələl gəlsin. Haqqınız, o sizin əslində boynunuza o qədər böyük bir məsuliyyət qoyub ki. Yəni, bu ada xələl gəlsin deyə bir şey etməməlisiniz. İlqar müəllim bu adı bizə təklif eləyəndə dedi ki, uşaqlar çox... İnanın ki, bu ad sizə yaraşır və bu ad çox şərəfli bir addır. Və siz qeyd etdiyiniz kimi, Afaq xanım, bizim öhdəmizə böyük bir məsuliyyət qoydu İlqar müəllim. Çünki, bilirsiniz, indi başa düşürəm tədbirlərdə, yəni toylarda iştirakimiz başqa repertuardan ibarətdir, amma maksimum dərəcədə biz hər bir çıxışımızı böyük diqqətlə yanaşırıq, böyük məsuliyyətlə yanaşırıq. Təbii ki, bu bizim birinci növbədə içimizdən gəlir. Yəni, bizim musiqi dünyamız ona imkan vermir, amma eyni zamanda dediyimiz kimi, yəni, böyük bir məsuliyyətli ad altında bir fəaliyyət göstərir. Bu da bizim üçün böyük bir şərəfdir. Bildiyimə görə, Ramil, bildiyimə görə, hər iki Ramil, İlqar,
sizin ayrı ayrılıqda solo ifalarınız da var idi ki, indi birləşmişsiniz. Ramili bilirəm. Ramili dinləmək üçün hətta gedirdim ki, Ramil oxusun, Ramil oxusun. Bu Ramili Xələfovu tanıyıram. Sizlə tanış oldum sujetdən. Keçən həftə sujetiniz getdi şourumda. Orada tanış oldum. İddianızı gördüm. Səsinizi dinlədim. Yalan nə deyim? Mən biraz kaprizli yanaşıram musiqilərə. Yəni, bilmirəm, bəlkə digər müğənnilər, digər ifaçılar məndən bəlkə biraz inciyərlər. Amma mənim üçün mütləq gəri bu stəkanı Quranın adı olsun. Kimsə bunu etsin. Musiqinin bəstəkarı gözəl olmalıdır, savada olmalıdır ki, onu ifa edən əgər pis oxusa, həmən onu qınayaram. Siz doğrudan da mahnılara o qədər gözəl yanaşırsınız ki, bəstəkar mahnıları ifa edirsiniz, musiqilərə, belə deyək də, İnceliklə yanaşırız. Bak, onu bəyəndim. Təşəkkür edirəm. İndi onu efirdən bəyəndim. Sübut etmək lazımdır canlı, canlı. Afaq xanım. Sübut, ben belə danışmaq bilirsən necə gözəl danışa bilərəm. O hər danışığın altında o qədər mənim möhürüm olmalıdır ki, deyim, mən bax buyam. Ona görə mən sizi dinlədim. Maşallah. Gözəl göyçək oğlanlarsınız, yaraşırsınız səhnəyə, səhnə sevməlidir insanı mütləq. Nə qədər gözün səsin olsun, nə qədər savadın olsun, nə qədər sən mənəm, mən müğənniyəm deyə bilərsən, amma səhnə səni sevməsə, heç nə eləyə bilməyəcəksən. Ona görə mən sizdən ayrı-ayrılıqda bir canlı ifa istəyəcəm. Okey, biz ifa eləyərik problemdə. Sadəcə olaraq, əgər izin versəniz, bizim də sizə bir kiçik hədiyəmiz var, Zəfər Qurt adından. Nə gəzəl, ay, təşəkkür edirəm. Zəhmət olmasa. Çox sağ olun. Düşünürəm ki, ekskluziv həm də çox maraqlı bir hədiyə olacaq bugün sizin üçün. Aha, nədir o elə? Həm səhər mərkəzi üçün, həm də xüsus olaraq sizin üçün. Təşəkkür edirəm, asacaq burada. Bəlkə birlikdə. Cazı versəniz birlikdə açaq. Birlikdə, olarmı? Ürəyim gedir hədiyə açmaqdır. Mütləq şəkildə. Gəlin, açaq bərabər. Bəli, bəli, mütləq şəkildə. Biz bunu mütləq açacaq və sizdən xatirəm saxlayacaq. Mən hövsələm yox deyib, bunun ağzı ilə oynamağa. Gəlin, bunu çevirək. Çevirək, hər kəs görsün, hər kəsin gözü önündə. Mən inansız evdə hədiyələri belə tez bazar açıram. Ucundan baxım ki, görün, bu nədir? Aa, mən. Mənəm. Ay, nə gözəl. Ay, nə gözəl. Təşəkkür eləyirəm. Ay, çox sağ olun. Super, çox bəyəndim. Amma mən bunu buradan asa bilmərəm. Mən bilirəm, aparacağım evimə. Mən bunu aparım evimə, buradan asa bilmərəm. Mən sizə köməkliyik. Çox sağ olun. Qoyun bir qırağda qalsın, elə bax burada. Hə, burada. Ay. Aa, təzə çəkilib. Baxın, əlimə hələ yeni çəkilib. Bu hələ qurumalıdır. Qoyaq burada, qurusun. Təşəkkür edirəm, var olun, diqqətinizə görə. Çox sağ olun, zəhmət olmasa bir dənə bunları buradan götürək. Kamıçqam, gəl sənə keçir. Bəli. Bizim oğlanlarımız bu canlı ifanı Zəfər qrupundan alana qədər, mən bilirəm sənin necə gözəl səsin var. Bizim səhər verilişinin tamaşaçıları, səhər oyanıb bizə baxan tamaşaçılarımız o qədər incədilər ki, o qədər gözəl, belə deməzdim ki, ayırmaq istəməzdim, hər biri elədi. Canlı ifa istəyirlər. Muğam mı deyim? Əsas muğamı daha çox üstünlük verilər. Niyə görə biz bunu bilirik? Çünki muğam ifa olunanda, milli musiqimiz ifa olunanda biz görürük də, statistikaya baxıb görürük ki, yəni... Ümumiyyətlə, muğam bizim kökümüzdür. Kim dinlənilir, kim baxılır? Musiqinin köküdür muğam. Elə o musiqinin kökü demişkən, o musiqinin kökü olan bu muğamımızdan ifa edə bilərsən mi? Edirəm, niyə etmirəm ki? Cəsarətlidir də, mən deyirəm də, kəmalə cəsarətlidir. Estrada müğənnisi olsam da, yəni muğam dərsləri almışam. Bax, musiqiçilərimizi salamlayırıq. Çox xahiş edərdim ki, musiqiçilərimizdən, bizim Kəmalə xanımız, həmişə Zəfəri müşahidə eləməyində. Zəfər instrumental ansambulu. Zəfər instrumental ansambulu. Bədi rəhbər, çox dəyərli dostumuz Rəşad Əsgərovdur, bizim qarmon ifaçımızdır. Ay, çox gözəl. Həm də ki, birlikdə neçə illərdir fəaliyyət göstərir. Ayrı-ayrılıqda hər birinizi salamlayırıq və sizə xahiş eləyərdik ki, Kəmalə xanımızı müşahidə edəyəsiniz. Mən istəyirsiniz, yəni muğama birdən-birə başlamayayım. Mahnı ifa edin birinci kuplətdən sonra. Ürəyin necə istəyir? Bura bir sənə qarışa bilməliyik. Ürəyin necə istəyir, elə də ifa elə. Rebaya çirəsin. Aha. Yenə payız gəldi, qonaqlar kimi, əsti məhəbbəti, yarpaqlar kimi. Yenə payız gəldi, qonaqlar kimi, əsti məhəbbəti.
eski sergeçtesiye seyli sirişkiçre yerim. Eski sergeçtesiye seyli sirişkiçre yerim. Bir abem ki hevaden doludur pirehenim. Bülbülü gamzedeye bak baharım sensen dehenü gandırıkın gönçevi servü semeni. Sende dilbera bu olmaz olmaz olmasın. Hay bahar fesli sen özüm çemen çiçek bahanedir. Bahar fesli sen özün çemen çiçek bahanedir. Bütün sevenlerin gözü ümidi gül bahanedir. Ay sedai musiqi xoşdur mənimle yar olan yerden yer. Sedai musiqi xoş duyur mənimle yar olan yerden yer. Xüsusən zövqələr arir muqamət var olan yerden yer. Əcəb deyin şu qəzəllər qəzəllər iftilat eylər qara gözlü gözəllərdən yer. Əcəbdir şu qəzəllər, qəzəllər iftina teylər qara gözlü gözəllərdən. Gözəllər imtina etməz, gözəllər ya bir imtina etməz. Bu sevdaya dözəllərdən həmişə şad olar əlləyər. Kamal çatar olan yerdən xüsusən zəvqalar Ariyev. Muğamət var yar olan yerdən. Gəlirəm Xəzəri yara yara, həsrətim vurzacır bu diyara. Gəlirəm Xəzəri yara yara, həsrətim vurzacır bu diyara. Sənsən ürəyim dileyim, sen üreyim, azı dileyim sen. Sen, yüreğim de sen, yüreğim de sen.
sen, yüreğim de sen, bana yüreğim de sen. Size Kemal Agaramollaeva ve Zəfər qrupu çok güzel. Bu ekspromptum oldu. Bak, ekspromptu, seher, her şeyin ekspromptu güzeldi. Kemal Efe'nin ifalar bizi de coşturdu. Ne güzel, ne güzel. Hem de musiqi duyumunuz birdi. Musiqiye olan sevginiz, yani yönü var. Hansı tərəfdən sevirsin? Ben eyni gəlir, zövqlər eyni düşür. Mən deyərdim ki, səhər mərkəzinə gələr gəlməz. Yani artık neçə aydır mən buradayım, bir ildizdir, yoxdur. Muğamı sevirdim. Milli musiqimizi sevirdim, o sözsüz məsələ, amma muğamı sevirdim. Bu dərəcədə mən muğamı, inanırsınız, mən muğamdan artıq başlamışam həzz almağa. Və elə bir öz eqoizmim dedi, bəlkə də biraz da ki, deyirəm, nə olar ifa eləyin, nə olar oxuyun. Çünki muğamı, bax, mən xarici ölkələrdə qastrol səfərində də olmuşam və Azərbaycanı təmsil eləmişəm, Bolqariyada, Varna şəhərində. Mən orada gördüm ki, hamı estrada oxuyur. Düz estrada müğənnilərini, sənətçiləri dəvət eləmişlər ki, hər kəs öz ölkəsini təmsil etsin. Sadəcə mən orada gördüm ki, hamı estrada ifa eləyir. Yəni, biraz fərqlənmək lazım idi. Mən orada ingilis dilində ifa elədim bir mahnı və onun ardınca muğam etdim Bayat Şiraz üstündə. Bir çox xarici musiqilər Bayat Şiraz üstündə olduğu üçün. Və onlar bilirsiniz necə, yəni, baxdılar ki... Gör nə gözəl, yəni bizim ümumiyyətlə bütün dünya musiqiləri muğam üzərində köklənir, muğam üzərindədir. Ona görə də muğamı mütləq sevmək lazımdır. Onu dərindən öyrənmək və savadlı şəkildə ifa eləmək lazımdır. Savadlı şəkildə, Aysa, bunu düz qeydilədin ki, çünki onu da ucuzlaşdırmaq olmaz. Hər kəsin də dilindən onu qəbul etmək olmur. O ki, gözəl onu ifa eləyirsən, o yanğılı, o ürəklə, onu siz deyirsiniz. Efirin efir ifaları var, həmişə demişəm, fikrimdən dönən deyirəm. Amma toyların, məclislərin öz ifaları var. Həmişə deyirəm ki, mən də toya gedəndə, hansısa bir məclisə gedəndə efirdə ifa etdiklərimi etmirəm. Amma efirə də gələndə, yəni məclislərdə ifa etdiyim ifaları etmirəm. Bu düzgün, mən bunu düzgün saymıram. Mən deyərdim ki, Zəfər qrupunu dinləyəndə biraz dedim... Çox iddialıdırlar. Çox iddialıdırlar. Allah axırını xeyr eləsin. Amma bir söz var. Tural olsaydı, deyərdə, Afak yenə başladı. Atalar sözündən. Bir dili var, dilçəyi də var məsələsi. Və buna əmin oldum ki... Çox sağ olun. Yəni, arxanızda dayanırsınız, sözünüzün arxanızda dayanırsınız. Aferin. Bizdə Azərbaycanda ümumiyyətlə qruplar məhdud şəkildədir, azdır. İstədiyimiz qədər deyil. Bildiyimiz iki şirolumuz var. Bölündülər. Biz belə deyildi. Rüstəm Şeron, İlvi Şeron. Sonra bizim qrupumuz var ki, o gün bizim Cahan qrupu, bizim qonaqlarımız idilər. Onlar da maraqlı. Uşaqlar da səsləri gözəldi və maşallah, musiqi savadları da gözəldi. Yəni, gördünüz ki, heç bir əlim dolmur. Yəni, Şeron, Şeron, Cahan, sonra kim var? Yoxdur, yox, indi olanlardan danışıram. Yəni, belə yoxdur. Zəfər qatıldı. Zəfər var, indi Zəfər var. İndi deyirlər, o... Zəfər var. Ona görə deyirəm, bu meydan, bu da Zəfər. Bilirsiniz, niyə görə Zəfər var? Mən, hamısı bizim dostlarımız, sənət yoldaşlarımızdır. Sadəcə olaraq biz müəyyən qədər başqa, hər bir şeyə başqa cür yanaşırıq. Yəni, müəyyən şəkildə, misal üçün, musiqi seçimində, repertuar seçimində, biraz tamam onu pişirib, deyək ki, misal üçün, o qazanda qaynadıb sonra ortalığa çıxardırıq. Niyə görə? Acı, misal üçün, bu dəyəqlər ifa etdiyimiz musiqilər də Vasifat Gözalının çox gözəl bir Bakı mahnısını ifa etdi, Şövkət xanımın repertuarından Gəl Səhərin mahnısını ifa etdi. Yəni, məsələ bilsin necədir? İnsanda o musiqiyə yanaşma birinci ailədən gəlir. Yəni, ailədə misal üçün də uşaq dünyaya gəlirsə, uşaq bugünkü gündə dünyaya gəlir, müəyyən yaşa gələnib çatandan sonra o hansısa bir misal üçün də televiziyada görsə ki, o bizim dinləmədiyimizdə, musiqisi bilinməyən, sözləri bilinməyən, ritmi və yaxud ümumiyyətlə qarmoniyadan söhbət getməyən musiqiləri dinləsə, uşaq gələcəkdə ifaçı olsa, elə mahnılar oxuyacaq. Düzdür. Ramil, sözü kəsirəm. İndi mən sizin musiqi bazanızı yoxlayacağım. İndi baxın ekrana diqqətlə. Orada bizim emojilərimiz var ki, siz şəkillə, Kemal, sən də. Kim tez tapdı? Baxın, şəkillər veriləcək. Mahnının içində bir sözdür bu. Baxın. Başlaya bilərik. Orada. Kemal, zəhmət olmasa, sən
Beleliyle. Aha. O əslində ev deyil. Evin başının üstündə nə olur? Dam. Dam. Aha. İndi nə oldu? Dam üstədir damımız de gülüm nana o deyil. Dam. Dam. Dam, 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 dam. Lalar. Baxacaq. Gözlərimdən ürəyə. Mən oxudum. Elə bir mən oxudum. Mən bilmirəm burada dört dənə müqənni nəyə eləşib. Bu Türk mahnısıdır. İpucu verə bilərəm sizə. Ətəkdir. Sonra nədir? Nədən başlayırıq biz? Ağrı dağın ətəyində. Yox. Odur. Ağrı dağın ətəyində. Uçan göyərçin olsam. Ağrı dağın ətəyində. Uçan göyərçin olsam. Kaş değil, kaş sonradır. Xanımın şəklidir. Könül xanımın. Sadəcə Könül xanımın özü deyil, orada adı gedir Könül. Mən neynədim səni? Mən səni neynədim? Gördüm. Harda gördüm? Mən səni gördüm ay ışığında. Kendimi verdim ay ışığında. Mən səni gördüm ay ışığında. Hə, baxın, birinci nəyi görürsünüz? Hansı gülü görürsünüz? Birinci gül. Birinci hansı güldür? Mənim rəfiqəmin adı nədir? Yaxın rəfiqəmin adı nədir? Nərgiz. Nərgiz. Nərgiz varsa, bənövşə varsa, demək ki, o hansı? O yazdı. Senden ayrı geceler bir il kimi uzun olur neyleyim bahçemizde kızıl günler her seher tezden açır. Vaksız solur neyleyim. Bahçamızda kızıl günler her seher. Tezden açır. Vaksız solur neyleyim. Nergisleri geziyor yaşlar dolanda. Sümbülleri saçın yığır. Yaşla dolanda
yolda kalıp bakışlara. Bibi bibi can bibi pul sana kurban bibi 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 can bibi pullar çirçir bibi hemen yakıp başına olarsan cavan bibi hemen yakıp başına olarsan cavan bibi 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 can bibi bibi can canım sağ olsun bibi üzün ağ olsun bibi atsın. Necə mahnıdır? Yadınızda da Kervan qrupu. Qara gözlər. Günlərin bir günündə əsdi külək ömrümdən gözəl keçən günləri alt üst eylədi. Hey! Yarpağa döndü ürək apardı onu külək gözəl keçən günləri dərdi nəğməyə. Qara gözlər ürəyimi üzər qara gözlər. Kara gözler, derdimi yandırar. Kara gözler, kara gözler. Kara gözler, yüreğimi yüzer. Kara gözler, kara yüzer. Kara gözler, gönlümü yandırar. Kara gözler, kara gözler. Aferin, aferin, ne güzel. Ay, benden olsa demez siz saklamazdım ama bitti. Bu arada bizim reklamlarımız var. Reklamlara bakak daha sonra ise hem ifamız olacak hem güzel bizim söhbətlerimiz olacak. Reklamlar. Yukularıma bile gelmiyor kalbimin uğrusu. Sen
Çok sağ olun. Teşekkür ederim. Ben teşekkür ederim. Kamışka, sen diyorsan ki, ben toylara gitmirəm, ihtiyacım yoktu. Çünkü benim şahsi biznesim var. Ben öyle söz demişim. Ben demiyorlar, ayın 10 günü toydayım. Kim deyir o sözü? Redaktorımız deyir. Müsahibədə deyir demişsən. Yo, müsahibədə elə deməmişəm. Biznesim var demişəm, amma toylara getmirəm deməmişəm. Yalan danışmıyor. Yəni ehtiyacın yoxdur. Toylara getdiyin məbləğ o qədər də ehtiyacın yoxdur, çünki şəxsi biznesim var. Yəni bilirsiniz necədir? Hər toyu götürmürəm deyək ki. Aha. Əvvəl məsələn götürürdüm. Bu efir söhbəti deyil. Məncə yəni deyə bilərəm belə ki, yəni əvvəllər götürürdüm çünki həqiqətən ehtiyacım var idi. Amma indi yəni həyatımı elə qurmuşam ki, hər toyu götürməyə ehtiyacım yoxdur. Anladım. Yəni biznes bunu, yəni məni hansı məsələn hardakı incidilməyəcəm belə üstü örtülü deyim də. Bəli. O məclisləri, o toyları götürürəm. İncidilməyəcəm deyəndə, yəni bilirsiniz, necə deyim ki, biraz düz çıxsın da, publikadan publikaya fərq var. Aha. Adətən. İnfalar istəyir mi səni incidir? Bəzən elə şeylər istəyirlər ki, bilirsiniz necədir, düzdür, mən bütöv toyda idarə eləyirəm və orada istərsəməz, düzdür, bizim mən aparıcı, yəni ki, aha, oğlan müğənni də aparıram yanımda. Müəyyən ifalar var ki, onları mən ifa eləmirəm. İstəyəndə yanım, qarşımdakı, yəni ki, oğlan ifaçı ifa eləyir. Ancaq elə şey var ki, bir də görürsən, gəlirlər ki, yox, sən ifa elə, sən ifa elə. Yəni, bilirsiniz necədir, mən hər şeyi ifa edirəm, mənim tamaşaçım bunu bilir. Muğam da, bəli, bax, muğam da məsələn ifa edirəm, estrada da ifa edirəm, hər janrda, amma düzgün janrların hər birində ifa edirəm. Bəzən elə şeylər istəyirlər ki, o düzgün janr deyil ona görə. Və təkid edəndə ki, yox, sən, ələxsus sən ifa eləməlisən. Mən Zəfər qrupuna bir sual vermək istəyirəm. Reklamlardan öncə söylədik ki, biz fərqliyik, mən də görürəm, bilirəm, amma tamaşaçı, belə deyək də, tamaşaçının gözü tərəzidir məsələsi. Yəni, fərqliliyi nədədir? İfa edirsiniz, çox gözəl, mahnılarınız özəliklə bir həssaslıqla seçilir, o da çox gözəl. Yəni, mən sizin fərqinizi digər qruplardan necə görə bilərəm? Nə fərqlidir? Üzr istəyirəm uşaqlardan, icazə versələr, mən sizə məlumat verim. Birinci fərqli bir sinədir. Ümumi, misal üçün, deyək ki, adlarını sadaladığınız qruplar, onlar hansısa universiteti bitirəndən sonra profesional səhnədə olmayıblar. Və deyək ki, misal üçün, hansısa bir qrup rəhbəri dəvət edib onları bir qrup yaratmaq üçün. Misal, onlar birlikdə birləşiblər, sonra öcə yavaş-yavaş tanınıblar mahnı seçimləri. Amma bizdə məsələ bir sinədir. Misal üçün, azdan çoxdan Afaq xanım, siz də mənə yaxşı tanırsınız. Bəli. Ramil də, yəni neçə illərdir demək olar ki, bu səhnədədir, profesional səhnədə. Ramil bəri, yəni bir neçə Röyə xanımın konsertlərində çıxış edib, uzun müddət zamiqlə birlikdə fəaliyyət göstərib. İlqar da düzdür, deyək ki, misal üçün də İlqar bizim aramızda bir sənətə gec gəlsə də bir 6-7 il olardı İlqara. Hansı biriniz dövlət qurumunda işləmişsiniz? İlqar. Siz İlqar işləyib. Musiqiyə olan həvəs. Mənə deyəndə ki, bilmədim, hansı dedilər, biri dövlət qurumunda çalışıb, dedim, musiqiyə olan həvəsə baxı, sevgiyə baxı. Yəni, birinci fərqli. Mən bildiyimə görə də yaxşı bir yerdə çalışmışsınız. Harada? Uzun müddət işləmişəm, yəni dövlət qurumunda. Adını çəkə bilməz. Bildim, anladım, ona görə mən bilirəm. Sadəcə belə müraciət elədim. 7 ilə yaxın əməkdaş olmuş. Musiqiyə sevgi bu qədər çox idi. Birinci fərqliyimiz bundan ibarət. Yəni, bugünkü gündə elə bir qrup göstərin ki, bizə ki, misal üçün, profesional səhnədə olsunlar. Yəni, bilirsiniz necədir, profesional səhnədən olmaq məsələsi həqiqətən də bir az tamam başqadır. Yəni, bugünkü gündə, misal üçün, efirləri getdiyi biz hansı bir mahnı oxuduq, efir xatiri üçün və yaxud yox. İndi siz, yəni, bu barədə də istəyərdim bir məlumat verim sizə. Yəni, siz özünüz də çox mahnını mənim ifamda çox sevmişsiniz. Qurbanın olumu ifa etmişdim. Könül xanımın bir mahnısı. Hətta klip də çəkilmişdi. Hətta bir klip də çəkdirmişdi Könül xanımın icazəsi ilə. Bu mahnı, valla, yəni, mən təsəvvür eləmirdim ki, bu mahnı bu qədər sevilsin. Bu qədər Afaq xanım tərəfindən dinlənilsin. Doğrudan, o qədər sevmişdim. Bir mahnı nə qədər qulaq asmaq olar, bir o qədər qulaq asdım. İnsanlar tərəfindən bu qədər sevilsin. Yəni, bunun özü böyük bir uğurdur. Düzdə, bu mahnını neçə illərdən sonra biz
tamam başka bir tərzdə aranjman etdirdik. Tamam başka bir tərzdə ifa etdik. Bizdən sonra, yəni məndən sonra başladılar tezden yine bu müğənnilər yenə bu mahnını ifa etməyə. Amma düşünürəm ki, elə ən uğurlusu məndə alındı. Əsas adı Könül xanım, xeyir dua verib. Könül xanım, deməli Könül xanımın oğlu Rəşadla biz Bülbül adına orta ixtisas musiqi məktəbində birlikdə təhsil almışıq, bir sinifdə oxumuşuq. Deməli bu mahnıya müraciət eləmək istəyəndə birinci müəllif Hikmət Aslanov musiqisi, sözlər Zəmfirə xanım Əliş qızındır. Könül xanıma da zəng vurduq, Rəşadla danışdım. Könül xanımdan halallığını aldım və analığını alandan sonra da ifa etdim. Sonra deməli mahnı hazır olundu, klip çəkildi. Mən bu mahnı göndərdim Rəşada ki, zəhmət olmasa Könül xanım dinləsin bu mahnını. Ən azından kiçik bir fikir də olsa bildirsin. Hı-hı. Amma hələ ki indiyənə kimi də fikir gəlib çıxmayıb. Baş qarışıqdır. Yəqin başı qarışıqdır. Könül xanım da oradan çox gözəl insandır, çox gözəl müğənnidir və hər zaman gənclərə dəstək olandır. Bəli, fikir versəz hər zaman yanında çox gözəl gənc müğənnilər var ki, dəstəkdir Könül xanım. Və mən sizlə İndi sözlər gələcək, hansılar ki o sözləri eşidib, mən sizə dərhal, Kemal, sən də. Bax, məsəl üçün, musiqiçilərdən xahiş eləyəcək. Baxın, balam sözü, hansı mahnında balam varsa, onu ifa edin. Dərhal söz dəyişən kimi düşünmədən, dayanmadan sözü, mahnını dəyişirik. O mahnıda o kəlmə olsun. Kemal, sən də. Başlayaq. Ay balam, balam, balam Ceyran balam, ay balam Ay balam, balam, balam Ceyran balam, ay balam Oyna yaralı güneşdə Oyna canlı güneşdə Gel çıxan çəmən üstə Sen küsmesen toydan sonra düzelen Buradan sizin kapıya elçiler mi düzülen Toya gibi sen küsmesen toydan sonra düzelen Eşki mehabbet edişip canıma Ana gözyaşını silgadan alın Eşki mehabbet edişip canıma Yar bu gece Yar bu gece Bu gece İstiya yaylarını da Bakının bağlarını da Xəzərini qucağını da Dincəməsin doyunca Sənin olur aşamlar Düzdünü yürüsün ama Adət üzrə mən deyirəm. Ləçək nə idi? Ləçək. Gəncədən gəlirəm, yox kim çiçəkdir. Gəncənin yolları ləçək-ləçəkdir. Gəncədən gəlirəm, yox kim çiçəkdir. Gəncənin yolları ləçək-ləçəkdir. Gəncədə bir qız var, adı çiçəkdir. Mən üzr istəyirəm. Bir dənə re minor zəhmətəm. İlqar mənim mahnımdan. Bu dünyadan oldu. Dindiyənə, xatirənə Döndüm yenə o günlərə İstədim ki, əvvəlki Tutum səni əllərimə Gözümüzdə, könlümüzdə Neçə arzu, neçə istə Kumarlana xoşbəndikdə Bu dünyanı nağıl bilər Bu dünyanı nağıl bilər Göz
gözüm ister, gönlüm ister, ne çarzu ne çeyister, kumarlanar hoşbeklikten. Ey bu dünyanın nazar bilen, bu dünyanın nazar bilen. Ot koydun gözüme. Nay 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 nay. Bildin sensin bana. Baktın sen üz ay sağ. Day ray ray. Baktın sen gözüme or koydun. Söz ver, ayrılmayak biz bir daha. Mene söz ver, mene söz ver, mene söz ver, mene söz ver. Meclisi, bir de var Seher Merkezi Meclisi. Yani ben bugün... Bu ikisi birinde oldu da. İkisi birinden oldu. Aslında çalıştığımız kadar yani oradaki sözleri istedik ki efire göre uygun sözlerle mahalları ifa edelim. Çünkü toyda... Ya bu bizim halk mahallarımızdı. Yok. Ümumi orada müeyyen sözler var ki misal için. Onlar biz toyda da ifa edelim. Hmm. Çalıştık yani biz Zəfər Qrupu ama olarak. Ama ben deyirdim ki Zəfər Qrupu'nun musikçileri aferin olsun. Belli bir mahallar onlar sizi yöneldirdiler ki. Onlar ifalarıyla sizin yadınıza salırlar ki böyle mahnılar var. Aferin olsun. Ve sizin yeni mahnınızı almak istedim. O kadar hoşuma geldi ki dilimde topu burada. Çok güzel mahnıdır. İfanızı dinledim. Beğendim. Ben istedim tamaşaçılar da eşitsin, eşitmeyenler için. Buyurun. Musiqisi Elvin Abdullayev, sözleri Həsən, aranjmanı Eyyuba məxsus bir ömür mahnısını ifa edəcək. Səhər mərkəzində. Aha. Bax belə əziz tamaşaçılar, Zəfər qrupundan yeni bir mahnı gələcək, ifalarını dinləyəcək. Təşəkkürümüzü bildiririk. Çox sağ olun. Çox gözəl mahnılar ifa etdiniz. Canlı ifanıza söz ola bilməz. Kəmalə Qaramallayeva. Çoxdan da səni görmürdüm. Sən də gəldin canlı ifanla. Tamaşaçılar. Uşaqlara da necə deyək, yenidirlər. İnşallah uğurlu olar işləri də. Uğurlar arzu eləyirəm. Sizə təşəkkür eləyirəm dəvətiniz üçün. İnşallah görüşərik. İnşallah biz də sizinlə görüşəcəyik sabah. Qismət olsa buyurun ifanızla. Sevginin yoludur, yolumuz bizim.
bu yolda ölürüm canımı ister. Sen benim yakınım, benim azizim. Bir ömür yerin var gözümün üstte. Sevginin yoludur, yolumuz bizim. Bu yolda ölürüm canımı ister. Sen benim yakınım, benim azizim. Bir ömür yerin var gözümün üstte. Gel yine göz göze, nefes nefese. Gözlerin her şeyi desin bu defa. Gel yine soruşun, görüm necesen. Ellerim uzanır senin tarafa. Gel yine göz göze, nefes nefese. Gözlerin her şeyi desin bu defa. Gel yine soruşun, görüm nece sen. Ellerim uzanır senin tarafa. Gel yine soruşun, görüm nece sen.